Təhsil Nazirliyinin keçirdiyi təhsildə inkişaf və innovasiyalar üzrə ikinci qrant müsabiqəsi layihəsinə yekun vurulub. Layihə çərçivəsində Gəncənin orta məktəblərində riyaziyyat, kimya, biologiya, fizika və informatika fənləri üzrə 6 və 7-ci sinif şagirdlərindən ümumilikdə 42 nəfər seçilib. Həmin şagirdlər 3 ay müddətində dərslərə, məşğələlərə və sınaq imtahanlarına cəlb olunublar. Onlardan 6-sı Respublika fən müsabiqəsində şəhəri təmsil edib. İştirakçılardan 2 nəfər qızıl, 1 şagird gümüş, 3-ü isə bürünc medal qazanıb. Qalibləri, eləcə də digər layihə iştirakçılarına sertifikatlar verilib. Şagirdlərin fən olimpiadalara, fən müsabiqələrə meyillərinin artırılması, ümumiyyətlə bütün fənlərin tədrisini, keyfiyyətini yüksəltməklə bağlı bu layihələr həyata keçirilir. Çalışacağım ki, bundan da daha böyük nailiyyətlərə yanaşım. İnşallah Azərbaycanımızın bayrağını digər ölkələrdə, beynəlxalq olimpiadalarda ucaya qaldıracağım.